Eks bacanaqlar başladı. Başımıza xeyir olub ey. O gelip bizim evin kondisionerini düzelden usta gedib mətişkilində kondisioner. Ben onu derim de, ben onu derim de, ölmüşəm de. O usta gelip usta görüb de benim kim sarvadım var. Şimdi bana şantaj edir ki 5000 ver bu söhbəti bağlayayım. He, Kim sarvat neye dayanır, ben çarvat saklayaram. Bu nedir, buna problem. Talih, hadi. İkinci arvad nədir? Sən məndən başqa arvadın da var? Atıqdır, mən elə bir planım olub, boynun alayım, ne bilədin? Her şey anam tuzu koşdu. Ben ne çıkarım? Gülme ana, xahiş edim gülme. Anam sende satmayacağım, elə diyor. Sarama dediğini başka dönmürsen ne terdi? Maşını demek istəyir, deyir yani maşın saxlamaq elə bir iki arva saxlayırsan. Ben o maşın derim, ben mətanət deyirəm, ben maşın deyirəm. Çox rast olurdu, başqa Nə? satacağım. Yani 5000 pul tapıp o maşın söhbətin başını bağlayacağım. Ümumiyyətlə şeyli. Tanışlarlar. Qismət müəllim, tanış gələcək də. Bunu Bakıya o qədər toylara getiriyorlar ki. Getiriyorlar. Getiriyorlar. Özür diliyorum. Misafirimiz hoş gelmiş Bakı'ya. Size hizmet etmekten gurur duyuyoruz. İsmet müəllim, çox sağ olun. Sizin kimi direktoriyoruz. Müdüriyet. Sizin kimi müdiriyyətlə işləməkdən çox razıyam. Elə ben bundan Türk dilində təmiz danışıram. Qismət, onlar hamısı bir-birinə oxşuyur da, belə konuşuyorlar da, konuşuyorlar. Anlıyorum. Qisməti demişəm. Qismətə tapmasa ümidim qalır sənə. Ay, bir ana kimi, bir ağ bir çək kimi sağ məsləhət Haçan, verirəm. Bu can. həyatda özümdən başqa bala bir kəsə güvənmə. Çox sağ ol ayına, xoş gəldi, yaxşı təsəllü. Güvənmə, onun fikrini çəkmə, başına dönmə, onu bir tərtüzüb qoşasan. Mənim məhəbbətim fikri götürüb gedib, dərdə alıbdır. Nə olub? Ay, məhəbbət məhkəməyə ərzə verib dana, xəbərin yoxdur. Deyir, gərək uşaqlar, əkizlər həftədə bir dəfə məndə qalmalıdır. Hə, qalsın da. İndi məhkəmədə bu işi araşdırsa, nə olacaq? Nə olacaq? Ne olacak? Uşaqlar kukula çıxacaq. Onda ne eləyəcəyik? Bu işte mən ancaq sağ güvənirəm. Ya, yaxşı. Bir evlat kimi deyim. Belə işlərdə özümdən başqa işimə güvənmə, ana. Hoş qalsın, məhəbbət söhbətini, narahat olma. Mən öz problemimi nə tər həll eləyəcəmsə, sən də məhəbbət söhbətini elə həll eləyəcəksən. Özüm. Hə də, ay qardaş, düz deyir. Məhəbbətin bir ata kimi uşaqları görməyə hüququ var. Özdə bilirsən nətərdir? Cahandar atasını oxşuyur, cuhundur toşlusa. Ala bir cuhunduru bir qucağa al. Ay Qismət, Türkiyədə toylara gedir də, əla səsi var, Türkçə yaxşı danışa bilmir. Bura bax, 2000 də ver, 3000 vermişəm. Başa düşdüm, bugün bu getməlidir, Türkiyə yola salmalıyıq. Ay, sağ ol. Zeyran xanım. Bir də mən keyfli olam. Məmnun olam. Qətiyyən mən dediyimə fikir vermir. Yaxşı. Mən bu da Türk müğənnilərini onlarda görmüyorum. Yaxşı. Cobbala! Cobbala! Ya rədd elə bunu, Qismət. Buradan elə rədd oluyorsun, bu gözlərim səni bir də görmüyor. Bunu rədd elə buradan, yeri. Gözəl insan. Özüm ayağından alsan. Sol! Allah, rədd ol. O istirahətlər.
Ceyran xanım, mən də Hara gediyorum da. gidiyorsun? Hara gidiyorsun? Otur görüm. Ver bura görüm pulları. Gidiyor. 200 versin hala. Ay Ceyran xanım, heç olmasa bir parikin pulunu da verin də. Parikin pulunu oradan verərsən də Nərgiz. Siz fikir verməyin. Nuşcanlıqla yeməyinizi yiyin, işinizə məşğul olun. Bizdə hər ayın axında, bax, açıq çatanda belə tamaşalar baş verir. Bundan da maraqlı tamaşaları görmək istəyirsinizsə, gələn ayın axırı sizi burada gözləyiyoruz. Gəlin. Ne oldu? Harada kaldın? Ben çıkırsın. Bayaqdan 4-5 dəfə söküb yıxmışam kondisioneri. Gəl çıx da. Yaxşı. Çox gözləməliyəm səni. Yeni qismət padvat elə. Dana başıma dönüm. Elə bilsən 5000 pul tapmaq asandır. Nasıl pulu tapa bilmədin? Qulaq. Hə. Hadi tez elə də, nə mən burada? Hadi dayan bana. Qızıl saat deyil. Görmüşdüm. Bak 5000'lik qızıldı. 5 də çoxdur bilmirəm. Da hamısı sənin olsun. Götür. Alın tərinə. Zəhmət çəkdin. Sənin olsun. Bunu bilməyəm. Bu heç. Bəs bu kondisionerin zəhmət haqqı 4 dəfə söküb yıxmışam bayaqda. Bəs alın təri? Yaxşı, çıxırma. Boşuna dönüm. Bə alın təri də 5000 alın tərinə elə bil mənim evimdən 5000'lik qızıl aparsan. Ondan əlavə alın təri olur. Sən kondisioner söhbətini eləyib haramçılıq etsən, ha söhbətimsən. Yaxşı, onda belə eləyək. Mən gedim, sənin o bir arvadından alaram o pulu. Hər şey mən. Mənim arvadım orada. Bir dayan. Nə bir arvadını alırsan, kişi. Mən sana 5000'lik qızıl verirəm, yavaş danış. Sığırtısına bax. Hala 100 manatı. Təzə kondisionerdir, onu nahaq söktün. Sən mən dedim orada qurdalan dedim, içini dağılır. Hədə düzəltmişəm da, nə? İşləyər, işləməz. Ala, bunu da götür, lazımdır olur. Bu. Buna bax. Ne oldu? Gördünüz ki məhəbbət olaraq bu söhbətin konestisinə gedir deyə ağ bayrağı qaldırır. Keçdiniz Mirni söhbətə. Qorxdunuz məhəbbət. Qorxmalısınız da onsuz da məhəbbət axır əvvəl öz uşaqlarına qovuşacaq. Cahandarla Cahandurunu görəcək. Baca düşdü. Hadi gürdana sana söz deyən var ki, ama bir şərtlə. Uşaqları sana göstərəcəyik. Ama sənin gözünü bağlayacağıq. Gözü yumulu vəziyyətdə. Ona doğru olur. Uşaqlarını alacaqsan qucağına. Mən sənin gözümü bağlayacağım. Ha bax. Sən Sevdə ilə Zaksa gedərsən, kəbin kəstirərsən qanuni şəkildə. Onda da uşaqlarını göz açıq vəziyyətdə alarsan qucağına. Sevdə gət o uşaqları. Yaxşı, mən razıyam bəstəxal, amma siz bilin ki, mən həyatı boyu gözüm bağlı olub, başa düşdünüz? Mən Sevdanı alanda da mənim gözümü bağladınız. Cadupti elədiniz mənə, bəli. Siz mənə cadupti elədiniz. Biz? Alın mənim uşaqlarım, gətir. Uşaqlar ver. Alay məhəbbətim, bu cahandarla cahandurum. Al qucağına. Ala qucağına. Evlatlarım, mən sizə dedim ki, onsuz uşaqlarım olacaq. Cahandur, Cahandur. Cahandur. Bəstəxal o? Hacı. Bunlar niyə kapron ilənir? Hay. Ay Talih, Hadi. ay mama. Mənim qızıllarımı götürüb harasa qoymamısınız? Yox deyə yerində. Ürəyimi üzür sənə hər dəqiqə. Sənə deməmişəm qızılları ortalıqda qoyma, üzdə qoyma, hə? Orduxanın şəkli nə üçündür? Qoy Orduxanın şəklinin arxasına da. Yaxşı, mən gedim. Hara getsən? Pul zat da lazım deyil, halal xoşunuz. Dayan, ay oğul, hara getsən? Demirəm evdən qızıl ki, hara getsən, hə? Qızıldan mənə nə? Nətər hə, mənə? Buna bax, özün şübhələ. Hacan işıqalı, dillənsən, hacan işıqalı, dillənsən. Onu buraxma özün şübhələ aparır. Gör əlindəkini yoxla. Aç, bir dəqiqə, aç. Oğlum bu tərəfə gəl. Beş uşu aç, sən salayım, kondisioneri qırıla döndürəyim. Gəl, bəri gəl. Başa salın görün mənim uşaqlarım niyə kapron ilənir. Ara aparsın mənim uşaqlarımı. Gel. Bəstəxalar. Bura bax, hey.
Kaproniyi ver, neyi vereceği? Anasını strese saldın, sütünü kuruttun, özünü kuruttun. Cavan gelinin yanına gelmedin, gitmedin. O da neylesin? Düştü strese, süt olmadı, gitti suyunu yemekleri uşağa verdi. Uşak da indi kaproniyi verir. Neyi vermelidir? Hay! Məhəbbətin oğluna, məhəbbətin evladlarına ana südü lazım idisə, Lazım idi. Mənə deyərdi, mən təşkil eləyərdim. Bəli. Çıxmıram, ala. Çıx çələ. Ala, batareyka almışam, batareyka demişdi Sevda, nədirsə bilmirəm. Yaxın saatın batareyka, konserinin batareyka, konserinin qabağında durmasın, uşaq var. Koy bura. Çıx çələ. Hə, məhəbbət, enerjini qutarmayan batareykaydı. Bəli, doluydu, qaynayırdı məhəbbət. Götdünüz məhəbbət işlətdiniz, enerjini qutardı, çişlədiniz, qoydunuz buzluğa. İndi məhəbbət oldu çişlənmiş batareyka. Bəli. Çıx çələ. Çıxarım gedərəm, ay qız, batareyka dedim, batareyka almışam. Eşitsən? Hayca. İndi nə uşaqlara yaxşı bax, deyir, südzadda yoxdur. Axşam gedərəm, gedirik parkda biraz hərranirik. Təmiz havanı. Yaxşı məhəbbət. Uşaqlara yaxşı bax da. Oldu. Yo, öyle değil, temiz sen. Ay sen şahala, bravo. Bravo, ay sen şahala. Buna bak, sağda bak. Sen hala sen vəsiyyətin idi. Dedin ki, qoy mən öləndən sonra sizdən nəsil mən bir... Buna bak, buna bak. Buna bak, tülüncü, bu nədir? Ha? Utanmırsan? Ha? Bu evi yerə soxum, ustad ilə evlərə girib ağırlıq eləyirsən, səni, kişi başı var. Talih kəməri, hanı kəmər? Buradadır. Ay bacım. Siz. Vur onu. Ha elə deyil. Bir dəqiqə. Ay anam. Bunun başqa yerdə də arvadı var. Bunu mən bilirəm. Ona görə də bu qızılları verdi ki, mən susum. Ha. Var getdi. Ha. Nədir bu? Nə deyir ki, nə deyir? Bilmirəm ki, mən xoşallanmış, nə deyir? Var da, başqa yerdə zəng. Mən bir arvad mı oluyor? Nə danışsan? Ha, tülüncü. Adam kimi alın tərindən sən niyə pul qazanmışsan ki, qırqızılımızı aparsan? İndi mən şərləyirsən, ha? Sonra sağa görə sərsən. Yer obistinler ha. Hadi. Biz niye geri onunla yerimize giririk ki? Ha, yerine şüpheli soruş. Saat 10'da yerine giren adam. Gece saat 1'de tam yuxuya gelir. Sonra yuxudan durup harasa gidebilirsən. İşin əlaqədar da. Ömrüm, mən bir şey belədir ki, özümürsən ki, sığorta işləmə belədir. Hər an qaz ola bilər. Sığorta, qəza deyirsən, buradan zəng gəlir. Hanım, bəxt. Alo. Talih, sən hardasan? Gəl evə. Durum ne olur ki? Talih, Sərgi kondisioner ustası gəlib. Deyir ki, sənin ikinci arvadın var. Nədir? Kim deyir? Yaxşı, mən bu dəqiqə gəlirəm. Talih, nə olub, qəza baş verib oradasan? Qəza deyil. Zəncirvari qəzadır. Alə dramıdır. Alə dramı. Mən çıxarmadım yolda. Ay sən çıxalım, mən ölürsən. Belə bir səmtimə dur. Gəl səmtimə dur. Səmtimə dur. Bir sırrar. Vur. Bir de semtime dur açıyor. Semtime dur diyorum. Kılar dağını. Nə basıb bağlayırsan ya? Yox. Sən məni çırpırsan ha? Nədən qoyum? Sana dedim ki, mən başqa evə getməliyəm da. Saat 12-də Başqa ev evdir, mənim evim ev deyil. Deyirəm, həyat yoldaşıma isti olur. Sən nə deyirsən? Təpəngə dəysin, sənin bu 5 manat. Təpəngə dəysin, 5 manat. Başa düşürəm.
Çöke bile, düşesene. Bu ne bak? Biliyor musun lan Fatma? Məhəbbət. Enerji dolu batareykaydı. Bəli. Bir dəqiqəyə gətiriyoruz.